Selamun aleyküm. Gördünüz şimdi. Gördüğünüz şimdi var kuşu. Bu şerefsiz kuşu. Yine vurdular. Gülleyle vurdular. Onu çek onu. Görürsünüz mü? Bu kadar şerefsiz sırtıktı ki. Yani ki mənə belə dişləməyə zəh göstərir. Arılarımızı yaxın qaqamız Fuat gelin arıları var. Burada vurduk. Sağdıq. Çünkü gəlir burada nə deyirlər? Palçeska deyirlər. Elif gedirlər. Neyse o için. Burada uçub gedirlər. Kuşlara yiyirlər. Kuşların arılarımızı yiyirlər. Ona göre de biz de bunu vurduk. Şimdi oradan açacağız. Gelir. Bu arı kuşu da böyle. Onu yani of, bir zarar verici. Ama süper rengi var. Ama geçen görkemli heyvanda. Fikir verirsin kızım. Hala suya düşüp böyle tükübeli olur. Biraz suya zada düşüp biraz da yaralı zaddı. Nimnoşka yaralıdır ama konkret buna elədiyi şərəfsizliyə görə. Yani istəsə bu tek arıyla yok. Başka cürə cüzülərlə, şəratlarla da idalana bilər. Ama ki bizə ziyanlıq verməyə çalışdığına görə onu da bu cürə cəzalandırdı. Ama həqiqətən də belə karizmatik heyvanda. Hamı gülüyor. Qəşək yaraşıqlı heyvanda. Yani gəlirlər burada arıların yani duxları çatıb axıra kimi də yiyə bilmirlər. İşçi arılara bir sözlə. Ziyanlıq verir də bir sözlə. Kökün kəsirlər. Axıra kimi də yisələr bir arını bütün yisələr yenə adam yandırmaz. Arxa tərəfini kəsir atırlar, baş hissəsini yiyirlər. O da bizim bütün arıçıların bir nömrə, bütün arıçıların bir sözdə bir nömrə. Əsas bir yenişin işçi qüvvəsini öldürürlər də. İşçi qüvvəsini öldürür. Arıçıların bir nömrə düşməni olduğuna görə biz də buna acığından öz qənədini gəmirir. Buna bax. O qədər acıqlı heyvandır. Buna bax. Amma çox cəld heyvandır. Göydə yəni özümüz də arıçılar zadlar bunu görər. Ümumiyyətlə bu heyvanı tanıyan görər. O aynı moment yəni uçurlar, bu istiqamətdə uçurlar. Buradakı arının sürətlə gəlir, sönür, götürür, keçirlər ora. Yəni elə bir cəhət heyvandır. Ona çox simpatik nə heyvandır. Həmcə göstərəm. O belə. Yəni arılarımızı da çək. Çox mala. Bunlar da, ümumiyyətlə göydə də çox maraqlı rüsunkalar olur. Ümumiyyətlə vidləri də qəşəng olur. Burada o ortada həmişə paslayan bir dənə ox kimi bir şeylər olur. Qoyruqların olur, türk lələkləri uzun olur. Göydə həmişə uçanda bax bu əsas o manevraları bu qoyruq qoyruq vasitəsilə. Qoyruq vasitəsilə indi. Qənət quruluşları da ki o əbabillərdə qaranquşlarda olduğu kimi feş şəklindədir. Yəni belə-belə olmanı elədir ki, sürətlə hərəkət eləyə bilsin. Tarazlığındakı gənə göstərdiyim kimi quyruğu vasitəsindən eləyir. Ona görürsünüz, çox maraqlı quyruğu var. Svetlərindən də rəngini qoy deyək. Başılı tünd qırmızı, belinin üstü açıq sarı, quyruğu açıq yaşıl. Bir də sinəsi ən gözəli, ən önəmli rəng budur bax. Sinəsi çənəsinin altı. Düz Allah görkəm olaraq gözəl yaradıb. Amma pis əməllərlə məşğuldur. Arıçıların bir nömrə düşməlidir. Yəni ki, bunu tanımayan arıçı yoxdur. Yaxşı, yağış da başladı. Yekunlaşdıraq. Yekunlaşdıraq videomuzu. Kanalımıza da abunə olun. Like atın. Kanala abunə olmağı unutmayın. Ay, sağ ol. Dənədən oğlar sən dinə.